Azərbaycanın qədim mədəniyyət mərkəzi Şuşanın Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsinin 28-ci il dönümü məsələsi Milli Məclisdə müzakirəyə çıxarıldı. Parlamentin sədri Sahibə Qafarova qeyd etdi ki, Şuşa şəhərinin işğalı Dağlıq Qarabağ bölgəsinin Azərbaycandan qoparılıb Ermənistanda birləşdirilməsi və yerli Azərbaycanlı əhalini dədə-baba torpaqlarından çıxarılması üçün həyata keçirilən hərbi təcavüzün bir mərhələsini təşkil edib. Tarixən bütün Qarabağ bölgəsinin mərkəzi şəhəri olan Şuşanın işğalı ilə erməni şavinistləri Azərbaycanın böyük bir bölgəsinin tam etnik təmizlənməsini başa çatdırmışlar. Ermənistandan və Azərbaycanın işğal edilmiş ərazilərdən didərgin salınmış 1 milyondan çox soydaşımızın 22 min nəfəri Şuşa sakinidir. Onlardan biri bugün bizimlə bərabərdir. Əsra Məmmədli Şuşada doğulmasa da ruhən Şuşaya bağlıdır və doğma yurdunun həsrəti ilə yaşayır. Mən istərdim ki, biz onu dinləyək. Hörmətli Sahibə xanım, hörmətli bizim millət vəkillərimiz. Mən Şuşadanam. Atam da, anam da, babam da, ulu babalarım da Şuşadandı. Babalarımın əcdadları da Şuşadandı. Amma təəssüf ki, mən Şuşada doğulmamışam. Nəinki doğulmamışam, heç Şuşanı görməmişəm də. Şuşalıyam. Lakin cıdır düzündə gül çiçəklər arasında ayaqyalın qaçmaq da mənə nəsib olmayıb. Şuşalıyam. Şuşanın qarlı, dumanlı dağlarını görməmişəm. Şuşalıyam. Şuşanın bulaqlarının suyunu içməmişəm. Şuşalıyam. Şuşada çıxan xarı bülbülü görməmişəm. Şuşalıyam. Şuşada Qarabağ şikəstəsini eşitməmişəm. Hiss edirsiniz məni? Qoy dünyada anlasın və hiss etsin ki, Şuşa mənim doğma torpağımdır. Qoy bütün hamı anlasın və hiss etsin ki, Şuşa Azərbaycandır. Qarabağ Azərbaycandır. Torpaq isə müzakirə olunmur. Deputatlar Şuşalı Əsra Məmmədlini ayaq üstə alqışladılar. Sonra deputatlar spiker sahibi Qafarovanın təşəbbüsü ilə Şuşanın müdafiəsi uğrunda həlak olanların xatirəsini bir dəqiqəlik sükutla yad etdilər. Müzakirələr zamanı Məlahət İbrahim qızı Azərbaycan yollarında işğal edilmiş torpaqlarımızla bağlı xəritələrin asılmasını təklif etdi. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva bildirdi ki, Şuşaya aparan yol güclənən Azərbaycandan keçir. Şuşanın simvolu Xurşudbanu Natəvan, Böyük Bülbül, Dahi Üzeyir Hacıbəyli. Onların hər üçünün heykəli erməni vandalizminin, işğalçı Ermənistan vandalizminin qurbanıdır. O barbarlığın bir nümunəsidir ki, bugün İncəsənət Muzeyinin həyətində saxlanılır. Amma İncəsənət Muzeyinin həyətini çox az insan görür. Çox xaricilər demək olar ki, çox nadir hallarda ora ziyarət edir. Çox yaxşı olardı ki, bu abidələr ya şəhidlər xiyabanımıza qoyulsun, ya da dəniz kənarı bulvara qoyulsun ki, orada da həddindən artıq çox insanlar olur, turistlər olur. Millət vəkilləri vergi məcəlləsi və sosial sığorta haqqında qanuna dəyişikliklər layihəsini 3-cü oxunuşda təsdiqlədilər. Layihəyə əsasən mikrosahibkarlıq subyektlərinə sadələşdirilmiş vergi üzrə 50% güzəştin verilməsi, bu ilin 1-ci və 2-ci rübü üzrə gəlir və əmlak vergiləri üzrə hesablanmış verginin büdcəyə ödənilməsinə bu ilin sentyabr ayının 1-nədək vergi tətilinin verilməsi nəzərdə tutulur. O cümlədən pandemiyanın bilavasitə təsir etdiyi fəaliyyət istiqamətləri üzrə vergi ödəyicilərinə əmlak və torpaq vergiləri üzrə tam məbləğdə əldə edilən gəlirin 75% miqdarında vergi güzəştlərinin verilməsi nəzərdə tutur. Fərəh Sabirqızı, Seymur Quliyev, CBC.